Bakı və regionlarda hava şəraiti dəyişəcək. Bugündən etibarən hidrometeoroloqlar qeyri-sabit hava şəraitinin hökm sürəcəyini proqnozlaşdırırlar. Milli Hidrometeorologiya Departamentinin baş hidroloqu Asif Verdiyev bildirir ki, bəzi yerlərdə yağış yağacaq, hətta dolu düşəcəyi gözlənilir. Artıq ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçməsi ilə bağlı artıq xəbərdarlıq verilmişdir. Belə ki, bu gündən başlayaraq ayın sonuna dək, əsasən axşam saatlarında bəzi şimal və qərb rayonlarında arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Və qərb küləyinin ayrı-ayrı yerlərdə arabir güclənəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında da şimal qərb küləyinin arabir güclənəcəyi gözlənilir. Və temperatur Bakıda və Abşeron yarımadasında artıq günorta saatlarında 33-38 dərəcə isti proqnozlaşdırılır. Ayın 29-unda isə artıq temperatur bir qədər də aşağı enərək günorta saatlarında 32-37 dərəcə isti gözlənilir. Bölgələrdə də havanın temperaturu Aran rayonlarında günorta saatlarında havanın temperaturunda da 33-38 dərəcə, dağlıq ərazilərdə isə 23-28 dərəcə isti proqnozlaşdırılır.